Salam gamerlar, mən Naza Xəncər. Bu videoda Minecraft hardcore, amma hər şey daha çətin və daha maraqlıdır. Çünki mən oyun başlayan kimi drakonu öldürməliyəm. Çox gözəl ev tikib, full nezirit set olmalıyam. Və bunları heç bir ferma işlətmədən və totem və təbii ki də cheat işlətmədən hamısını eləməliyəm. Like qoyub abunə olmağı unutma, mən isə başlayıram. Belə bir yerdə mələ gəldik. Deməzdim yaxşı bir yerdə mələ gəldik. Düz qabağımızda kənd var. Gedək ora, orada mənə lazım da bir əfəli dəmir. Dəmir də oradan götürərim, çünki qalemlar var. Oyun başlayan kimi drakonu öldürmək istəyirəmsə, mənə çox saman lazımdır. Salam kəndlilər, necəsiz? Gəlin bunlardan da yeməklərini oxuyayım. Amma heç yeməkləri böyüməyib də. Kimsəyi tanımadım ben. Bəndim da güzel. Tak, buradakı da kravatları da götürəyim ki, drakonu kravatla öldürəndə daha tez və canı çox yiyəcək. Burada baxaq nə var? Aha, yenə kravatlar. Burada da, burada da çörək. Almaları götürüm, çünki özümə qızıl alma kraft eləmək istəyirəm. Aha, düz qabağımızda bu ev, almazlı ev də var. Bilməm, niyə almazlı deyirəm, çünki əsl adı yadımda. Gidək içində almasaydı, almaz. Obsidian. Dəmir və işlərim də var. İndi gedə bilərik. Oyuna başlamışam, amma mən heç ağac qırmamışam. Gəl, bunun evini dağda heç bilən də deyil. İlk craft table-ımızı da elədik. Ooo, qara at. İlk hazırlama masasımızı da elədik. Dəmir qolyem haydi, mənə kömək edirsən. İçir, içir. Necə hirsli-hirsli baxır. Hop, dəmirimiz var. 5 dənə bir əfəli qazma eləyə biləcəm. Qazma da craft eləyək. Vəsio. Oyun uşa bir deyiqəsi də oynayıram, mənim uşa dəmir qazmağı var. Çox yaxşı geyirik. Qaldı, necə də cəhənnəmə gedib drakonu öldürmək. O, heç anlamıram, necə eləyəcəm. Bax, o, uşa gecə olur. Tez yatay, ən yaxşısı ki, səhər açılsın. Bax da, salam, dayı mənimdir bu, çəkil, mən burada yatacam. İlk günümüz və ilk gecəmizi də belə keçirdik. Özümə bayaqki daşlardan elədim daş balta, bir də daşdan qazma niyə elədim soruşmayın. Gəldim belə bir yerə, qabaqda yenə kənd görürəm. Batmış şəhər, amma niyəsə batmayıb. Çətin şey belə bir yerdə sandığı tapmaqdır. Bəlkə burada... Oh, tapdım, tapdım. İçində, haydi... Aldatma bir. Uşaqlar görsünüz, nə qədər bəxtliyəm. Gəldim, kənd tapdım. Hələ yanında bir dənə də piramida. Ayda uca hava qaralır, mən ilə bura gəlirəm. Deyiz, düşək, mən qorxuram, burada bir dənə creeper olmasın. Düşək, aşağı yavaşcana bunu qırıl. Hə, şəhəm. Qızıl alma. Oh, dalaşır, böyük qardaş dalaşır orada. Mən hələlik gecəni bu kənddə keçirmək istəyirəm. Creeper gəlir, creeper gəlir. Ay, mən lava yeri tapdım. Düz yanımızda da su var, vedrə gərək kraft edəyim ki, cəhənnəmə gedə bilək. Bir dənə bura, tol və suyu çıqıt. Görsək, bir dənə şeyi düşdüm. Uşaqlar, mən niyə bayaqlanan? Demirsiniz ki, invoice-ımda 3 dənə obsidian var, niyə yenə lava yığıb buranı doldurmağa çalışırsan? Yəqin ilk dəfədə mən daş qıra bilərəm, haydi day, birdən. Əgər ki, indi olsa ilk dəfədən sən tez aşağı düşüb like qoyursan. Bir, davay, davay, daş. Tez, tez aşağı düş, like qoy. Tez aşağı düş, like qoy. Mən ilk dəfədən elədim. Davay, yaxşı yerdəməli, yaxşı yerdəməli. Gəl. Həmşəkkimin, cəhənnəmin düz ortasında. Gəlin də buradan çıx. Yıxılardım, az qaldı ki, yıxılım. Görürsünüz, baba. Qıraqdan baxın. Gəlin də buradan tap, hara geyəcəyim. Bloklarım da. Sonra tapa bildim axır ki, normal bir yer. Uşaqlar, mənim yadımdan çıxdı. Gələndə burada özümə al, qızıldan beşlər eləyim. Və ağacım da yoxdur. Buralardan fikir verə bilərsiniz ki, mən nə qədərdir gəzirəm. Və indi hələ mən buranı tapdım. İndi niyə burada... Əl çalın, əl çalın, mən gəldim, gəldim, gəldim. Hələ onları orada bağladım ki, mənə heç cür çıxıb vırmasınlar. Ağacım da ki, yoxdur ki, bir də özümə qalxan kraft eləyim. Yoxsa indi mən onları orada çırpırdım. Amma indi onlar mənə çırpırlar. Burada balaca bir farm style elədim. Görürsünüz, orada spavn olunur, mən onları vırıram. Mənə hər ehtimala qarşı ən azı 10 dənə blaze çubuq lazımdır. Nə qədər spavn oldular, yaxşı ki, mənə vıra bilmirlər. Uşaqlar, görürsünüz, sizə tutorial. Necə blaze farm eləmək? Cəhələ, bunu qıra bilərəm, mənə bəsdir bu qədər.
Hadi gəlin, hadi gəlin, bağla, bağla, vşo. Hamıdan bağladım, ən yaxşı qaçım, ən yaxşı qaçım. Nə qədər ki, mənə heç kəs vırmayıb. Aa, fikir verin, burada həm mavi meşədir, həm qırmızı meşə, həm də adi biom. Üç dənə biom qarışıq. Bir dəqiqə, o nədir, o nədir? Ha, palq. Adi palq, zibil atma mənə. Dedim, zibil atma mənə. Öz atdığını özü giyindi. Tərbiyəsiz, tərbiyəsiz. Gəli, indi qaldı mənim Ender Pearl edib. Gedib drakonu evin tapmağa vaxtım çoxalsdı. Qayıq. Qaldı qayığı suya qoyub getmək. Shift-ə basıb daha sürətli getmək olar, siz bunu bilirdiniz. Ender Pearl göstərdi ki, düz bunun altındadır. Mən istəyirəm yavaş-yavaş düşüm. Səs gəlir. Səs gəlir desən, mən indi risk eləyib ora düşmək istəyirəm. Birdən orada creeper olsa, vsyo, mənim hər şeyim geyici. Zombi, hə, vsyo, burada tək zombidir. Gəl bura lan. Sevinmişdim ki, içində qızıl alma var. Qızıl almanın tək bir dənədir. O da mənim bəs deyil. Bunda qır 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 qır. Vsyo, vsyo. Aha, bir dəfə ya bura dediyim ki, bir dənə Ender Pearl uca var. Məndə 6 dənədir. Qaldı bir-bir bunların hamısını partlatmaq. Drakonu atma mənə, drakonu mənə vurma. Canım azdı, nə qədər mən bu partlatmamdım. Drakon mənə elə görməyib. Uzaqdan elə vuray. Canım, indi qaldı. Aha, qaldı tək bu. Bu da, bunu da qırıram. Vşo. Heç anlamadım necə drakon öldü. Mən baxdım, drakon yoxdur, əlimdə yumurta var. Heç sual soruşmayın, o necə baş verdi. Qaldı özümə elitra tapmaq. Deyil, qıraqda da portal açılıb, vso. Nəyisə itirik, nəyisə qazanırıq. Nə deyə bilərəm? Siz özünüz hər şey görürsünüz. Mən burada əmələ gəldim və düz yanımda elitra var. Qaldı düşünmək necə ora mən gedə bilərəm. Canım gedir, canım gedir. Tez içəri girim, nə qədər mənə vırmayıblar. Oh, ha, vırmadız ki, vırmadız ki, vırmadız ki, vırmı. Nə qədər qaldı? Həh, yoruldum. Güya nəyəsə qorursam, mən heç nəyə də qorumursam. Oh, cənnətdən! Və neçə vaxtdan sonra mən bu qədər veşlər orada yığa bildim. Siz deyirsiniz ki, ki, mən şaxtaydı gəlişmişəm. Yox, mən bunların hamısını enddə tapmışam. Siz bir dənə bunu düşünün. Qalan almazlardan da özümə full almaz set eləyə biləcəm. Şapka çatışmada heç almaz, heç almaz. Papağıma çatışmada mənim heç nə olmaz. Onun üçün mənim dəmirim var. Hər şeyimi yığdım, qaldı. Ev tikmək üçün özümüzə çox normal bir dənə yer tapaq. Evi tikib qurtarmağa çatdırmalıyam, onun üçün də gecə və gündüz tikəcəm. Huh, yəqin hamısını qurtararam. Axır ki, hazır oldu. Hazırsız onu görməyə? 1, 2, 3. Acı-acına, susuz-susuna gecə yatmadım, gündüz yatmadım. Və evi 100-cü günə qutara bildim. Əsas məni, əsas çətin olan bu duvarı idi eləmək. Evim belə alındı. İndi sizə balaca room tour eləyim. Belə görürsünüz, ayaqlarınızı silirsiniz. Girirsiniz içəri. Uhohoho. Gelirsiniz, burada sklad, yəni lazımsız veşlər falan, hamısı buradadır. Bura gəlirik, oy, buna fikir vermin. Burası mənim sobalarımdır, harak gəlirəm, harakı gəlirəm, dəmirlərimi əridirəm. Burada salamiyədir, mən bundan təmir alıram, nəm dəmləmə falan alıram. Əsas yuxarı qalxay, baxın. Burada mən yumurta yuxumda görürəm. Bura veşlərimdir, fikir verməyin. Əsl prinsessa stilində eləyim. Yəni, belə baxırsam, bütün şəhər ayağının altındadır. İndi sizi əsl otağa dəvət eləyirəm. Və burada... Düzdür. Burada mən bilmədim nə qoyum. Onun üçün bütün duvarı belə şəkillərlə zırradım. Burada gələndə... Cadılıyırıq. Gələn-gələn hamını cadılıyırıq. Evə onun üstündən neçə verərsən? Komentariya yaz.
Bu dünyaya linki mən komentariya koymuşam. İsteyen girip oradan yazıp oynayabilir. Gelen videoda görüşürüz. Bye bye.